Qarabağ və Şərqi Zəngəzurla bağlı işlərin arasında ərzaq təhlükəsizlik məsələləri də vacib məsələlərdəndir və biz artıq bu il bu problemlə də nəinki biz bütün dünya üzləşib və indi informasiya kanallarında, mətbuatda bu taxıl qıtlığı ilə bağlı geniş deməli məlumat yayılır və biz də taxılın idxalından əfsuslar olsun ki, böyük dərəcədə asılı olan ölkəyik. Bu asıllığı aradan qaldırmaq üçün indi proqram hazırlanıb. Həm azad edilmiş torpaqlarda, həm də ki, ölkəmizin digər yerlərində ki, vaxt itirmədən biz tezliklə taxıl istehsalını artırmalıyıq və artıracağıq. Və mənə verilən son məlumata görə bu il heç vaxt istifadə olmayan 100 min hektarda taxıl, yəni buğda, arpa, dənli bitkilər əkiləcək və bu da bizim ərzaq təhlükəsizliyimizi gücləndirəcəkdir.